Salam, əziz izləyicilərim, kanalıma xoş gəldiniz. Bugün sizinlə pitinin hazırlanmasını çəkib bölüşəcəyəm. Piti qablarımızı səliqə ilə görürsüz, yumuşuq. Bizə lazım olacaq qoyun əti və quyruq, doğranmış soğan, noxudu mən axşamdan islatmışam, duz istiot zövqə görə, alça turşusu və şabalıqdan istifadə edəcəyik. Ətləri piti qablarına yığdıqdan sonra üzərinə su əlavə edirik və kəf əmələ gələnə kimi qaynadırıq. Sonra kəfləri təmizləyəndən sonra obri məmulatlarımızı da əlavə edəcəyik. İndi isə yavaş-yavaş kəfləri alırıq. Ətin kəfini aldıqdan sonra ət görürsüz artıq qaynara düşür. Noxudu tökürük. Kiçik qablara 2 Xörək qaşığı. Böyük qabımıza isə 4 xörək qaşığı noxud əlavə edirik. Kiçik qablarımıza 1 xörək qaşığı doğranmış soğan. Böyük qaba isə 2 xörək qaşığı doğranmış soğan əlavə edirik. Və gözləyirik ki, 1 saatda qaynasın, ondan sonra digər məmulatları əlavə edəcəyik. 1 saat keçdi, ət yaxşıca qaynayıb, indi isə şabalıdları əlavə edirik. Böyük qabımıza 5 ədəd şabalıd əlavə edirik, kiçik qablarımıza isə 4 ədəd şabalıd əlavə edirik. Kiçik qablarımıza çay qaşığında duz əlavə edirik. 1 çay qaşığı çox da dolu olmayan. Böyük qabımıza isə çox da dolu olmayan 2 çay qaşığı duz əlavə edirik. Zövqə görə qara istiot əlavə edirik. Çay qaşığının ucunda balaca qablarımıza bir qədər ondan çox böyük qabımıza əlavə edirik. Böyük qabımıza 4 alça qurusu əlavə edirik. Kiçik qablarımıza isə hərəsinə 2 ədəd alça qurusu əlavə edirik. Zəfəranı əvvəlcədən islatmışam və zəfəranımızı da əlavə edirik. Yenidən 1 saat qamxodda qaynamağa qoyuruq. Əziz izləyicilərimiz, artıq pitilərimiz hazırdır. İlk əvvəl bir boş qaba çörək doğruyuruq. Pitin suyunu əlavə edirik. Buyurun, siz de pişirin, afiyetle yiyin. Kanalıma abone olmayı unutmayın. Gelen videolarımızda görüşene dek.